Respublika hər tərəfli inkişaf edir və bugün Naxçıvan ölkəmizin ən inkişaf etmiş bölgələrindən biridir. Əminəm ki, bu liderliyi bundan sonra da Naxçıvan saxlayacaqdır. Prezident İlham Əliyevin bu fikirləri həm də Naxçıvan Muxtar Respublikasının Azərbaycan tarixində oynadığı rola diqqət çəkir, onun hansı tarixi mərhələlərdən keçib gəldiyinə nəzər salır. Məhz bu amillər 20-ci əsrin əvvəllərində ermənilərin Naxçıvanı olan iddialarını sifər oldu. Naxçıvanın işğal planları 1921-ci il Qars müqaviləsi ilə iflasa uğradı. Bölgənin muxtariyyət statusu alması həm qədim diyarın təhlükəsizliyinə, həm də ərazi bütövlüyümüzün qorunub saxlanmasına imkan verdi. Naxçıvan Azərbaycanın dövlətçilik mərkəzlərindən biri olubdur, düşüncə mərkəzlərindən biri olubdur, ideya mərkəzlərindən biri olubdur, ədəbiyyat mərkəzlərindən biri olubdur, milli müqavimətin və milli düşüncənin əsas mərkəzlərindən biri olubdur. Naxçıvanın tarixində əsas həlqələrdən biri onun Muxtar Respublika kimi yaradılması tarixidir ki, bu da həm Azərbaycan dövlətçiliyi tarixində, həm də Naxçıvanın öz tarixində mühüm bir hadisədir. 90-cı illərin əvvəllərində də Naxçıvan məkirli erməni həmlələrinə məruz qaldı. Əgər o dövrdə Ulu Öndər Heydər Əliyev Naxçıvanda olmasaydı, Muxtar Respublika Qarabağın işğal taleyini yaşayacaqdı. Məhz Ulu Öndərin xidmətləri sayəsində dövlətçilik tariximizin mühüm hadisələri Naxçıvanda yaşandı. Üçrəngli bayrağımız ilk dəfə Naxçıvan Ali Məclisinin üzərində dalğalandı. Naxçıvan Muxtar Respublikasının yaradılması Azərbaycan xalqının olduqca mürəkkəb bir siyasi şəraitdə əldə etdiyi böyük tarix nailiyyətdir. Biz bu nailiyyəti qoruyub saxlamalıyıq. Ümumili liderimizin bu sözləri bu gün də öz aktuallığını qoruyub saxlamaqdadır. Prezident İlham Əliyev qeyd edir ki, milli istiqlaliyyət yolunda Naxçıvanın atdığı cəsarətli addımlar bütün xalqımız tərəfindən rəğbətlə qarşılanmış, Respublikamızda gedən ictimai siyasi proseslərə öz müsbət təsirini göstərmişdir. Bugün Muxtar Respublikada gedən inkişaf prosesləri, şəhər və kəndlərin abadlaşdırılması, infrastruktur layihələrinin həyata keçirilməsi, bölgənin həm sosial, həm də iqtisadi cəhətdən daha da gücləndirilməsi istiqamətində atılan zəruri addımlarla müşahidə olunur. Ona görə də bugün Naxçıvan Muxtar Respublikası tarixinin ən dinamik və dayanıqlı dövrünü yaşayır. Azərbaycanın ayrılmaz bir hissəsi olan Naxçıvan Muxtar Respublikasının biz baxsaq yarandığı gündən bugünə qədər olan dönəmə biz Sovetlər dönəmində çox ağrılı, acılı, narahatçılıq doğuran məqamlar kifayət qədər çox olubdur. Amma müstəqilliyin bərpası dönəmində də uğurlarla, nailiyyətlərlə yadda qalıbdır və bu doğrudan da hər bir Azərbaycan vətəndaşını sevindirir. Naxçıvan bu günləri iqtisadiyyatı davamlı şəkildə inkişaf etməkdədir, Naxçıvanın sosial həyatı davamlı şəkildə inkişaf etməkdədir, Naxçıvanın mədəni həyatı kifayət qədər zəngin tarixi, mədəni abidələri ilə Azərbaycanın belə deyək ki, tarixinə çox mühüm töhfələr verir. Naxçıvanımızın Azərbaycan mədəniyyətində böyük rol olmuşdur və biz bilirsiniz ki, bu keçirilən muğam müsabiqələrində də biz bir neçə dəfə Naxçıvandan bizdə nümayəndələr olmuşdu və biz hətta bir həftəni biz Naxçıvanda qeyd elədik və oradan da təbii ki seçilmiş o yeni səslər. Əlbəttə biz orada çox sıx-sıx gedib gəlirik və orada həm müxtəlif də ki bu mədəniyyətimizin müxtəlif sahələrində o inkişafı görürük, o tarixi abidələrimizin bərpasını görürük. Əlbəttə ki buna biz çox sevinirik. Vətən müharibəsində böyük qələbənin qazanılması isə Muxtar Respublikanı təkcə blokadadan azad etmədi, həm də türk dünyasını birləşdirdi. Dövlət başçısının dediyi kimi, perspektivdə böyük imkanlar var. Artıq Zəngəzur dəhlizi reallaşır. Bu isə Naxçıvanla birbaşa əlaqənin yaradılması deməkdir. Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla və ondan sonra Ordubad vasitəsilə Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaqdır və əminəm ki bu olacaqdır. Məndə heç bir şübhə yoxdur. Orxan Qasımlı, Urfan Əliyev, Tural Orucov, ASTV xəbər.